Medeniyet, müziği halkımızın en değerli servetlerinden biridir. Yaşayır, formalaşır ve bu mühitte tarazlılık mütləq olmalıdır. Ve bugün Azerbaycan bütün dünyaya yarattığı eserleri elde ettiği nailiyetleri nümayiş ettirir ve bununla da halkımızın ne kadar dünya halkları içerisinde büyük halk olduğunu, istedadlı halk olduğunu sübut edir. Milli ənənələrimizin qorunması için milli musiqimizin çok büyük yeri vardır. Azerbaycan qədim və zəngin tarixə və mədəniyyətə malik olan bir ölkədir. Əsrlər boyu bizi bir millət kimi qoruyub saxlayan bizim mədəni irsimiz, dilimiz, ədəbiyyatımız, poeziyamız, musiqimiz olub. Bizi fəallaşdırmaq, bir qədər dəyişdirmək və müasirləşdirmək. Mənim tələbə qəbulun aparılmasında ali təhsil müəssisələrindən, orta ixtisas təhsil müəssisələrindən kifayət qədər azadlıq verilmiş. Sifayet işinin yazılan eserde üstün biri koydur ki, eser ifa olunacak.